Azerbaycan güçlü devlettir ve Azerbaycan'ın güçlü ordusu var. Vatana! Bəli, Azad Azərbaycanda saat düz 12-ni göstərir. Xəbər vaxtı DATV kanalında, studiyada sizinlə mən Mətanət. Salam, hər vaxtınız xeyir. Başlayıq. Prezident İlham Əliyevin Azərbaycanda rəsmi səfərdə olan Macaristanın başnaziri Viktor Orbanla təkbətək görüşü olub. Görüşdə iki tərəfli münasibətlərin müxtəlif sahələrdə, o cümlədən siyasi, iqtisadi, digər sahələrdə uğurlu inkişafından məmnunluq ifadə edilib. Azərbaycan-Macaristan əlaqələrinin genişləndirilməsi baxımından bu səfərin əhəmiyyəti qeyd olunub. İki tərəfli əlaqələrin müxtəlif sahələrdə inkişafı üçün yaxşı potensialın olduğu vurğulanıb və əlbəttə ki, qarşılıqlı maraq doğuran məsələlər ətrafında da fikir mübadiləsi aparılıb. Tək görüş başa çatdıqdan sonra isə Prezident İlham Əliyevin və Macaristanın Başnaziri Viktor Orbanın nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibdə görüşü keçirilib. Rəsmi səfər çərçivəsində Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın Macaristanın xidmətlərə görə Komandor Xaçı ordeni ilə təltif olunması mərasimi də keçirilib. Sizin göstərdiyiniz xidmətlər burada orden şəklində qiymətləndirilir. Bu orden Macar xalqını özündə təcəssüm etdirir və Macaristan Prezidentinin qərarı ilə təqdim olunur. Bu münasibətlə biz bütün Macar xalqının sizə olan hörmət və ehtiramını ifadə edirik. Biz bu ordeni cənab Prezidentin həyat yoldaşına yox, biz bu ordeni məhz ən tanınan Azərbaycan xanımına təqdim edirik. Mənim üçün böyük şərəfdir ki, mənim fəaliyyətim bizə dost olan ölkədə, Macaristanda belə yüksək qiymətləndirilib. Azərbaycanla Macaristanı qarşılıqlı dəstək və hörmətə əsaslanan dostluq, əməkdaşlıq və strateji tərəfdaşlıq bağlayır. Hazırda Azərbaycanda qan xəstəliyi baxımından ümumi fon yaxşıdır. Respublikanın baş hematoloqu Çingiz Əsədov bildirir ki, əvvəllər RLS-ə görə Qəbələ qan xəstəliyi baxımından riskli ərazi sayılırdı. Yəni orada qan xəstələrinin sayı daha çox idi. Amma indi yəni bütün ekoloji standartlara riayət edilir, təbii şualanma var. Hazırda Şəki, Ağdaş, Kürdəmirdə talasemiya xəstəliyinə daha çox rast gəlinir. Yəni bu xəstələrin sayı cənub regionlarda daha çoxdur. Və Azərbaycanda qeyd etdiyimiz kimi bu istiqamətdə fon yaxşı olduğundan bu xəstələrin sayının az olması son illər ekoloji vəziyyətin yaxşılaşması, əlbəttə qidalanın da düzgün olması ilə əlaqədardır. Hazırda əsas məqsəd leykozlu xəstələrin tam sağalmasıdır. Əgər əvvəllər onların ömrünün uzadılması nəzərdə tutulurdusa, amma indi tam sağaldılması qarşıya məqsəd qoyulur. Təki belə olsun. 2015-ci ilin yanvar ayından etibarən paytaxtda diaqnostik qiymətləndirmədən keçən 30 min müəllimin həftəlik dərs yükü norması 1,5 dəfə, aylıq vəzifə maaşı da 2 dəfə artırılıb. Nazirlər Kabinetinin 2015-ci ildə fəaliyyət haqda hesabatında da qeyd olunur ki, təlimlərə cəlb edilən müəllimlərin 78%-i yekunda öz göstəricilərini yaxşılaşdırmağa müvəffəq olub. Yəni bundan əlavə də Respublikanın 3 şəhər və 9 rayonunda daha 26 minədək müəllimin bilik və bacarıqlarının diaqnostik qiymətləndirməsi həyata keçirilib və onların da əmək haqları artırılıb. Növbəti illərdə də diaqnostik qiymətləndirmə mərhələlərlə digər bölgələrdə də davam etdiriləcək. Elektron məktəb layihəsi çərçivəsində istifadəyə verilən valideyn nəzarət sistemində yenilənmə işləri aparılıb. Təhsil Nazirliyindən verilən məlumata görə hazırda layihəyə ölkə üzrə 43 ümumi təhsil məktəbi cəlb olunub. Yəni bu layihəyə qoşulan məktəblərdə elektron jurnallardan və valideyn nəzarət sisteminə istifadə olunur. Valideynlər məktəblərdən istifadəçi parollarını almaqla evladlarının davamiyyətini, nailiyyətlərini belə desək onlayn rejimdə özü də ödənişsiz izləyə bilərlər. Çox gözəl bir sistemdir. Novruz bayramı günlərində Azərbaycana xaricdən, xüsusilə də
qonşu İrandan gələcək turistlərin sayının artacağı gözlənilir. Artıq çox sayda İranlı turist tərəfindən otellərdə yerlər bronlaşdırılıb. Gələn qonaqların sayının artmasını nəzərə alaraq Azərbaycan Turizm Assosiasiyası nəzdində yaradılan ekskursiya bürosu Fars dilində də artıq bələdçilər hazırlamağa başlayıb. Turistlər üçün, belə desək, o tur paketlərin qiymətləri də çox əlverişlidir. Azərbaycana gələn turistlər ilk növbədə Bakıya, daha sonra Qəbələ, Şəki və Quba-Qusar bölgələrinə səfər etməyə maraq göstərirlər. Sabah 8 martdır, hədiyələrlə dolu gündür, bəli. Gül hədiyə etmək, gül hədiyə almaq, ümumiyyətlə deyim ki, bu belə desək, istiqamətdə bir balaca hatam yox, bir balaca həvəs azalıb. Adətən o ev şəraitində hazırlanan, saxlanılan o güllər, dipçək gülləri daha çox belə deyirik biz. Bax, qiymət var da, qiymət baxımından dipçək gülləri də digər güllərdən deyim ki, heç də fərqləmir, əksinə daha bahadır. Niyə bahadır? Niyə? Toxum xaricdən gətirilir, ştil xaricdən gətirilir, hətta dipçək, hansı ki gül ki orada əkilir, becərilir, o da xaricdən gətirilir. Axı, niyə? Niyə biz xaricdən almalıyıq onları? Niyə biz dipçəkləri özümüz hazırlaya bilmərik? O belə saxsı qablardan gözəl dipçəklər hazırlamaq axı mümkündür. Gəlin biz o materialı izləyək, bəlkə sualımıza cavab tapa bildik. Toxum xaricdən gəlir, iştillərimiz də xaricdən gəlir, qablar da xaricdən gəlir. Toxum və iştilin xaricdən gətirilməsini başa düşmək olar. Amma gülün əkildiyi plastik dipçəklərin yerli istehsal olmaması biraz qəribədir. Təsəvvür edin, dipçəklər ölkəmizə Türkiyə, Hollandiya, Polşa və Almaniyadan idxal olunur. Bu isə yerli qiymətin qalxması ilə nəticələnir. Yaxşı olar ki, özümüzdə o qablardan istehsal olunsa, həm gülü biz ucuz satarıq, Həm keyfiyyətdə olar, bizim üçün də rahat olar, tapşırırıq, gələnəcəm, vaxt itiririk, bizim üçün də səhvəli olar. Qiymət baxımından da, bələ də keyfiyyət baxımından da. Gülçülər bildirir ki, dipçəkləri istehsal etmək o qədər də çətin deyil. Plastik dipçəklər bizdə istehsal olunmuyor. Bəlkə əndə istehsal olunsa, sexlər açılsa, istehsal olunsa, bir qədər qiyməti aşağı olar. Amma yenə bizə əsasən maraqlandırır qiymət. Olmasa da, əsas onun keyfiyyəti maraqlandırır ki, insanlar buna istifadə eləyəndə o istədiyini ala bilsin. Lüqotlar qoyulsa ki, məsəl üçün, bizdə məsəl üçün işıq pulu deyil, su pulu deyil, o birisi, bu birisi. Ümumiyyətlə, o işləyən adamı sahibkara sərf eləsə, əlbət ki, o ucuz başa gələr. Bu günlər əgər biz bunu alırıq, belə deyək, bir var ki, manat, bir də var ki, abuş dollar. Qiymətini alırıq. Ancaq burada özümüzdə istehsalat olsun. O gülün əgər qiyməti, dipçəyin qiyməti 15 manatdırsa, o düşər olar avtomatik 10 manat ərzində. Birdən-birə 5 manat fərq edər. Qeyd edək ki, dipçəkləri istehsal etmək üçün kənardan xammal gətirmək də lazım deyil. Sumqayıtda yerləşən zavodlardan bu xammalı tədarük etmək mümkündür. Təbii ki, belə bir müəssisənin qurulması yeni iş yeri, həmçinin kapitalın ölkədə qalması deməkdir. Kərəm Ələsgərov, Atababa Vəliyev, Əsmər Nəcmətin qızı, ATV Xəbər. Pizzadan danışacaq. Bəh-bəhlə, ləzzətlə yiyirik. Bəli, İtaliya pizzanı məhz UNESCO-nın dünya irsi siyahısına daxil edilməsi təklifini irəli sürüb. Qərar İtaliyanın UNESCO məsələləri üzrə Milli Komissiyası tərəfindən də qəbul olunub. Məlumata görə İtaliyanı bütün dünyada təmsil edən, mən deyərdim hətta məşhur edən məhz Margarita pizzasının siyahıya daxil edilməsi təklif edilib və qeyd edək ki, İtaliyalılar bundan əvvəl də 2011-ci ildə BMT-nin ənənəvi Neapolitan pizzasının UNESCO-nın qeyri maddi irsinin siyahısına daxil edilməsi təklifi ilə çıxış ediblər. Həyat yoldaşı ilə alış-verişə gedən bir kişinin düşdüyü vəziyyət görənləri həm təəccübləndirir, əslində, deyirlər, güldürür, güldürmək yox, mənim yazığım gəlir bu kişinin düşdüyü o vəziyyətə. Bax, bu görüntülərdə Amerika Birləşmiş Ştatlarında yerləşən alış-veriş mərkəzlərindən birində kilolarla, bəlkə də tonlarla ağırlıqdakı o çantaları daşıyan kişinin həmin çantaların içində itdiyi əks olunub. Deyinmədən, çox sakit bir şəkildə xanımını addım-addım izləyən kişi deyəsən halından heç də belə şikayətçi deyil, hə? Baxın. Bu qədər də yoxdur, yazıq deyil o kişi.
Mağazanı soymaq istəyən fərasətsiz oğru gülüş obyektinə çevrilib. Bu hadisə də Amerika Birləşmiş Ştatlarında qeydə alınıb. Deməli, silahlanıb yol kənarındakı dükanlardan birinə girən şəxs əvvəlcə satıcıya hədə qorxu gələrək pulları tələb edib. Satıcı qadın pulunun olmadığını deyir, amma sonradakı cavabla razılaşmayan bax bu soyğunçu əlini kassaya uzadaraq pulları götürməyə çalışır. Elə bu addımı atmağına da peşman olur. Əsəbləri tarıma çəkilən qadın oğrunu o ki var döyməyə başlayır. Bəli, zərif cinsin nümayəndəsindən bax belə bir addım gözləməyən oğru hadisə yerindən qaçaraq canını güclə xilas edir. Hazırda polis təhlükəsizlik kameraları tərəfindən qeydə alınan həmin bax bu oğrunun şəxsin axtarışındadır. Ümumiyyətlə, son zamanlar belə hadisələr tez-tez baş verdiyindən xanım satıcılar artıq buna qarşı adekvat tədbir görməyi öyrənirlər. Özlərində həm psixoloji cəhətdən, həm fiziki cəhətdən hazırlayırlar özlərini. Ümumiyyətlə, qadın həmişə hazırlıqlı olmalıdır hər bir situasiyaya qarşı. Həyatdan küsüb, bax elə dəfələrlə də intihara təşəbbüs edən bir xanımdan söhbət açacağım. Ümumiyyətlə, həmin o xanım çox arzu olunmaz bir xəstəlikdən əziyyət çəkir. Ona görə də üzünü tamamilə o saqqal basan 24 yaşlı hindistanlı bax, bu xanım Harnam Kaur. Bax, bu xanım, ümumiyyətlə, sizə deyim ki, hər dəfə belə desək də, özünü intihara cəhd edib, özünü cəmiyyətdən kənar saxlamağa çalışıb, amma sonradan mən sizə deyim ki, bu xanım həyatda özünü toparlamağı bacarıb. Hətta günlərin bir günündə ona gələn zəng onun həyatını tamamilə dəyişib. Model şirkətlərdən biri ona iş təklif edib. Təklifi düşünmədən qəbul edən bax bu xanım ilk fotosessiyası keçirib və deyim ki, uğurla da alınıb. Qeyd edək üzündəki bu xoşa gəlməz dəyişiklikdən 11 yaşında belə desək artıq duyuq düşən hindistanlı qız dəfələrlə həkimə müraciət etsə də heç kim onun dərdinə çarə tapa bilməyib. Evdən çölə çıxmağa belə cəsarət etməyən saqqallı qız qeyd etdiyim kimi dəfələrlə özünə qəsd etmək istəyib, amma yenə də can şirin şeydir. Yaxşı keç etməyib. There it is. Oh my. Mən öz evimə qapanmışdım. İstəmirdim ki, kimsə məni görsün. Özümü çox tənha, kimsəsiz hiss edirdim. Amma indi isə özümü jurnal səhifələrində görəndə gözlərim yaşarır. Hələ də inanmıram, sanki yuxudayam və bu yuxudan qətiyyən oyanmaq istəmirəm. Mən sizə deyim ki, bu xanım ömrünün sona kimi diqqət mərkəzində olacaq. İstər küçədə, istər evdə, istər bax görürsünüz ki, şirkətlərdən biri tərəfindən ona təklif gəldi. Xanımlar həmişə diqqəti sevir, baxmayaraq ki, qüsurludur və yaxud da qüsursuzdur. Bizim üçün xanımlar elə hamısı gözəldir. Amma gözəl görünmək üçün əlbəttə ki, bəzi nüanslara da fikir vermək lazımdır. Məsələn, üzdəki o qara nöqtələr xanımların əksəriyyəti üçün əsl problemdir. Əlbəttə, bu problemi ev şəraitində də yox etmək asan. İndi kosmetolog Mətanət sizə gözəl bir resept deyəcək. Deməli, nə edirsiniz? Diqqətiniz məndə olsun, iki üsul deyəcəm. Birinci üsul nədir? Limon suyundan bir miqdar su və duz qatırsınız limon suyundan. Sonra da bu qarışığı qara nöqtələr olan yerə sürtün. Həmin o gecə boyunca, yəni üzünüzdə saxlayırsınız, amma səhər oyanar oyanmaz mütləq üzünüzü yaxşıca yuyun. Prosesi bir neçə dəfə təkrarlasanız, bir dəfə yoxa, bir neçə dəfə gözəl nəticə əldə edəcəksiniz. Keçdi ikinci üsula, bu daha sadədir. Deməli, bunun üçün sizə pomidor lazım olacaq, düzdür, pomidor bahadır. Tərəvəzi yatmazdan əvvəl üzünüzə sürtürsünüz, bir müddət saxladıqdan sonra yuyun. Prosesi bir neçə dəfə təkrarlasanız, qara nöqtələrdən əlbəttə ki, necə deyərlər, qurtulacaqsınız. Heç vaxt üzünüzdə, həyatınızda qara nöqtələr olmasın, əziz xanımlar, sabah sizin gününüzdür. Tək 8 mart tarixində yox. Əziz kişilər, xanımları bütün günləri diqqətdə saxlamaq lazımdır. Özünüzə sual verin, bunu bacarırsınız. Salamat qalın.